Naxçıvan kəndi ilə bağlı ermənilərin inkar edə bilməyəcəyi daha bir fakt üzə çıxıb. Ölkə TV xəbər verir ki, bu barədə Gizpress məlumat yayıb. 1919-cu ilə aid olan poçt zərfinin üzərinə yapışdırılmış markada marka Xankəndi yazılıb. Bildirək ki, Xankəndi adı 1923-cü ilə SSRİ tərəfindən dəyişdirilərək Stepanakert adlandırılıb. SSRİ dağıldıqdan sonra 1991-ci ildə Azərbaycan müstəqillik qazanan zaman şəhərin tarixi adı bərpa edilib.